Xəbəri keçməmişdən əvvəl videonu like etməyi və kanala abunə olmağınızı xahiş edirik. Öncedən hər birinizə təşəkkürlər. Ermənistan sərhəd qapısı 35 ildən sonra zəlzələ bölgəsinə yardım üçün açılıb. Kahramanmaraş mərkəzli zəlzələlərdən zərər çəkmiş vilayətlərə yardımların çatdırılması üçün Iğdırda Ermənistan və Türkiyə arasındakı Alican sərhəd qapısı 35 ildən sonra açılıb. Türkiyənin 10 vilayətində baş verən şiddətli zəlzələdən sonra qonşu ölkələrdən yardımlar gəlməyə davam edir. Ölkənin nümayəndə heyəti Ermənistanda təbii fəlakət bölgəsi üçün hazırlanmış beş yük maşını, yardım materialı ilə sərhəddəki Ərican körpüsünə gəlib. Burada İğdır vilayəti Fəlakət və Fövqəladə Hallar üzrə müdiri Burhan Çöllü və hərbi rəsmilər tərəfindən qarşılanan Erməni heyəti rəsmi prosedurlardan sonra zəlzələ bölgəsinə hərəkət edib. Alijan sərhəd qapısı sonuncu dəfə 1988-ci ildə Ermənistanda baş verən zəlzələdə istifadə edilib və Türk Qızıl Aypara cəmiyyətinin topladığı yardımlar buradan keçirilərək fəlakət bölgələrinə göndərilib. Allah ölənlərə rəhmət, yaralılara isə şəfa versin. Amin yazmağı unutmayın.